kanalımıza müracaat eden 44 günlük müharibede iştirak etmiş ve Azerbaycan'ın ordu sıralarında xidmət edən Tacəddin Hüseynovun kızı gizli stavlokok mikrobundan əziyyət çekir. Vətəndaş bildirir ki, ailəsiyle birlikte kirayede yaşayır ve hərbçi maaşı evladının muayenelerine ve bazı dermanların alınmasına güclə çatır. Təfərrüatlar video müraciətdə. Ağdam rayonuna müraciətimin səbəbi övladımla bağlıdır. İlk öncə belə demək istəyirdim, hərbçiyəm, 44 müharibə, 44 gün ərzində müharibədə iştirak eləmişəm, tibb maşını sürmüşəm. Xalqımdan, millətimdən, qeyrətli insanlardan kömək istəyirəm, nə ilə bağlı? Övladımın 2 yaş, 2 ay müalicəsi ilə bağlı bütün sənədlər də var, reseptləri demək olar ki, onda bir hissəsini gətirmişəm. Yəni, heç cürə mümkün deyil. Yəni, elə bir xəstəlikdir ki, yəni, hara gedirəm, işimlə də bağlı, yəni, hər saat çıxa bilmirəm. Müraciətim ona bağlıdır ki, yəni, mənə kömək göstərilsin, xalqımın qeyrətli oğlanlarına dəstək istəyirəm. İş yoldaşlarım sağ olsunlar, yəni, aldığım maaş, yəni, məni görür və yaxud da digərlərin görür, amma belədir ki, yəni, çatdırmaq olmur. Yəni, mən, yəni, öz, yəni, belə deyək də, yəni, öz gücüm çatmır, yəni. İş yoldaşlarım sağ olsunlar, köməklik göstərirlər, iş yerlərindən yəni, köməklik göstərilir, yəni, maddi cəhətdən. Yəni, yenə də yetərincə olmur. Bir dənə maşın oldu, övladımın işinə görə satmışam. 44 gün müharibə ərzində sağ olsun yoldaşlar, yaxın insanlar, aləmə kömək göstərdilər. Yəni, özümüz gələ bilmədiyimizə görə köməklik göstərildi. İş yerlərinə köməklik göstərilibdi. İndi hal-hazırda vacib peşəni tutduğuma görə hər saat gələ bilmirəm. Sağ olsunlar, yenə də dəstək eləyirlər, köməklik gözləyirlər, eləyirlər. Yəni belədir ki, yəni xalqından, millətindən kömək istəyirəm ki, yəni borcun xərcin içindəyəm, heç cürə çatdıra bilmirəm. Aldığım maaş həkimləri və belə deyək, dərmanlar zədlər görür, kirayədə qalıram özüm. Yəni, çatdıra bilməm, heç cürə mümkün deyil. Yetərincə borcum var. Müraciətim odur ki, yəni, mənə köməklik göstərilsin. İnsanlar, yəni, evlatları üçün və yaxud da valideynləri üçün yaşaya bilir. Əlbəttə ki, birinci vətən, sonra ailə demək olar ki, biz tutduğumuz peşə hal-hazırda bunu istəyir, yəni. Yəni, tutduğumuz peşə elə bir peşədir ki, ilk öncə, yəni, torpaq, vətən, mülkü vətəndaşlar çox sağ olsun. Yəni, bu müharibə ərzində çox insanlara çox köməklik göstərdilər. Onlara çox sağ ol deyirəm, kimlər ki, köməklik göstərdi, göstərməyənləri də, imkanları çatmayanları da, gənə ən azından bir Allah sizi saxlasın deyiblər, çox sağ olsunlar. Əziyyət çox olubdur, bəli, mənim yəni, köməkliyim budur ki, yəni, yetərincə borcun içindəyəm. Yəni, üzrəm də, yəni, insan nə qədər sıxılar, yəni, sıxılmış bir vəziyyətdəyəm. Hərbiçi peşəsi elə bir peşədir ki, tutduğu, yəni, vəzifə imkan vermir. Öz işindən başqa bir işə, yəni, belə deyək də, maraqlanmağa dərindən. Hərbiçi elə olmalıdır ki, yəni, gözü arxada qalmasın, ailəsində, uşağında olmasın, elə bir vəziyyətdə olmalıdır. Hal-hazırda məndə elə deyil, mən əziyyət çəkirəm, yəni, belə deyək ki, yəni, evə gəlməm, getməm, yəni, belədir ki, yəni, vaxtlı vaxtında çatdıra bilmirəm, yəni mən narazı deyiləm yəni, evə gəlib getməyimdən. Yəni şükür, salamatçılıqdır, göndərirlər vaxtında. Maddi cəhətdən çox pis vəziyyətdəyəm. Yəni belə deyək ki, həkimin bu dəqiqə yəni, vaxtıdır, getməyə yəni, imkan yox, vəsait yox. Yəni hər şey pul tələb edir. Adicə belə deyək ki, taksiyə məsəl üçün pul verib getməlisən. Maşınım olubdur, satmışam övladımın yolunda. Yəni piyadayam. Yəni, heç cürə çatdıramam, adicə taksi ilə gedəndə də nə qədər olmasa, yəni, pul lazım olur, məndə o imkanı yoxdur. Aldığım maaşı, yəni, apteklərə və digər vəsaitlərə verirəm. Belədir ki, yəni, produk almağa, yəni, belə deyək ki, yəni, iş tərəfindən, yəni, mənə köməklik göstərilir. Yəni, belədir məndə vəziyyət. Yəni, xalqımın qeyrətli olanlarına, qeyrətli insanlarına müraciətim odur ki, mənə köməklik göstərilsin, mən bu bəladan qutarım. Yəni, mənim gözüm arxada qalmasın, evimdə, işimdə qalmasın. Mən də rahat ön cəbhədə, yəni, xidmətimi eləyə bilim. Belə də, yəni, borcumdur, axıra kimi də borcumu yerinə yetirəcəm. Azərbaycan övladıyıq, Azərbaycan Respublikasında xidmət edirik, eləyəcəyik də.